Daşkəsəndə ailə münaqişəsi həbs qərarı ilə nəticələnib. Məlumata görə hadisə Daşkəsən şəhəri Səməd Vurğun küçəsindəki binaların birində yerləşən mənzildə baş verib. Məlum olub ki, 1970-ci il təvəllüdlü Mehdi mətbəxdə yemək yeyib, spirtli içki qəbul edən zaman anası Səmayə ilə mübahisə edib. Buna səbəb qadının oğluna ona mütəmadi olaraq hər gün spirtli içki qəbul etməyinə görə iradlarını bildirməsi olub. Bundan sonra onların aralarında ailədaxili münasibətlər zəminində mübahisə yaranıb. Bu zaman Mehdi sərxoş vəziyyətdə olmaqla anası Səmayənin sinəsindən qəsdən əli ilə itələyib. Qadının başının arxa nahiyəsi divara dəyməsi nəticəsində xəsarət alıb. İş üzrə izahat verən Mehdinin sözlərinə görə anası onu stəkanla vurmaq istəyib. Bu səbəbdən qadının əlindən tutaraq itələyib. Təqsirləndirilən şəxs deyib ki, heç bir yerdə işləmir və qazancı yoxdur. Törətdiyi əməlindən isə peşmandır. İş üzrə zərər çəkmiş Səmayənin sözlərinə görə hadisə baş verən gün oğlu Mehdi yemək yeyib, spirtli içki qəbul etdikdən sonra ondan pul tələb edib. Mən pulumun olmadığını bildirdim. Aramızda mübahisə zamanı oğlum saçımdan tutaraq başımı divara vurdu. Oğlum məni vurduğu vaxt gəlinim İlhamə də yanımızda olub. Gəlinim məni oğlumun əlindən alaraq evdən çölə çıxardı. Evdən çıxdıqdan sonra özüm qonşuya, gəlinim isə anasıgilə getdi. Oğlum hər gün evə sərxoş halda gəlir və məni döyüb incidir. Hadisə baş verən gündən sonra da oğlum evə gələrək yenə də məndən pul istəyib və mənimlə mübahisə edib. Aylıq pensiyamı oğlum məndən alaraq xərcləyir. Qadın deyib. Daşkəsən rayon məhkəməsinin hökmü ilə Mehdi 4 ay müddəti azadlıqdan məhrum etmə cəzasına məhkum edilib.